2019-cu ildə müqayisədə 2020-ci ildə hərbi xidmət əleyhinə cinayətlər 48%, qeyri-hərbi cinayətlər isə 19% azalıb. Bunu Baş Prokurorun müavini hərbi prokuror Xanlar Vəliyev, Müdafiə Nazirliyi, Dövlət Sərhəd Xidməti, Daxili Qoşunlar, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəhbər vəzifəli şəxslərinin iştirakı ilə keçirilən kollegiya iclasında deyib. Hərbi prokuror bildirib ki, ötən il 2019-cu illə müqayisədə qəsdən adam öldürmə cinayətləri 30%, özünü öldürməyə cəhd hadisələri isə 60% azalıb. Kollegiya iclasında hərbi prokurorluqlarda istintaqa nəzarət şöbəsinin rəisi Mehdi Hüseynzadə və istintaq idarəsinin rəisi Bəhruz Əhmədov cinayətlərin qarşısının alınması ilə əlaqədar görülməli olan tədbirlər barədə geniş məlumat veriblər.